Hörmətli xanımlar və cənablar, mən sizi və bütün Azərbaycan xalqını qarşıdan gələn Respublika günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına yeni uğurlar, qələbələr arzulayıram. 99 il bundan əvvəl müsəlman aləmində ilk dəfə olaraq demokratik Respublika yaradılmışdır. Azərbaycan xalqı haqlı olaraq fəxr edir ki, bizim xalqımız bu Respublikanı yaradıb. Bu tarixi hadisədir. Xalqımız üçün və dünya miqyasında tarixi hadisədir. Azərbaycan xalqı müstəqiliyə qovuşurdu və dünya miqyasında birinci müsəlman demokratik Respublikası Azərbaycanda yaradılmışdır. Bu özlüyündə xalqımızı nə qədər mütərəqqi və istedadlı olduğunu bir daha göstərirdi. Azərbaycan dövləti və xalqı Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyətinə, onun xatirəsinə böyük hörmətlə yanaşır. Bakının mərkəzində Azərbaycan Xalq Cümhuriyyətinin şərəfinə abidə ucaldılmışdır və bu yaxınlarda Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyini qeyd etmək üçün mənim tərəfimdən sərəncam imzalanmışdır. Əfsuslar olsun ki, Azərbaycan Xalq Cümhuriyyətinin ömrü uzun olmadı. 2 ildən sonra müstəqilliyimiz əlimizdən alınmışdır. Və əgər Azərbaycan öz dövlət müstəqilliyini qoruya bilsəydi, əminəm ki, bugün Azərbaycan dünya miqyasında ən inkişaf etmiş, ən zəngin ölkələrindən biri olacaqdı. Ancaq xarici müdaxilə nəticəsində Azərbaycan Xalq Cümhuriyyəti süqut etdi. Ondan sonra 70 il Azərbaycan xalqı Sovet İttifaqının tərkibində yaşayırdı. Baxmayaraq ki, müstəqil deyildik, Azərbaycan xalqı inkişaf edirdi, xüsusilə 70-80-ci illərin əvvəllərində Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə Azərbaycan sürətlə inkişaf etmişdir, həm iqtisadi, həm sosial sahədə böyük uğurlar qazanmışdır. 91-ci ildə Sovet İttifaqının dağılması nəticəsində Azərbaycan 20-ci əsrdə ikinci dəfə müstəqilliyə qovuşmuşdur. Ancaq tarix sanki təkrarlanırdı və 2 ildən sonra yenə də müstəqilliyimiz üçün böyük təhlükələr yaranmışdır. Əslində, müstəqilliyimizin ilk 2 ili formal xarakter daşıyırdı, çünki Azərbaycan tam miqyasda öz müstəqil siyasətini apara bilmirdi. Bundan əlavə, ölkəmizdə yaşanan siyasi, iqtisadi böhran, hərbi böhran, torpaqlarımızın işğal altına düşməsi, o vaxtki hakimiyyət tərəfindən vətəndaş müharibəsinin başlanması, əlbəttə, gənc dövlətimizi uçurum kənarına qoymuşdur. Və 93-cü ildə Azərbaycan yenə də böyük təhlükə ilə üz-üzə qalmışdır və Azərbaycan xalqının müdrikliyi xalqımızı, dövlətimizi bu bəladan xilas etdi. Azərbaycan xalqı müdriklik göstərərək böyük lideri Heydər Əliyevi hakimiyyətə dəvət etdi və 93-cü ildən sonra Azərbaycanda inkişaf dövrü başlamışdır və bugün bu dövr davam edir. Bütün xoşa gəlməz hallara son qoyuldu, vətəndaş müharibəsinə son qoyuldu, qeyri-qanuni silahlı birləşmələr tərk silah edildi, dövlətçiliyin əsasları qoyuldu, müstəqil Azərbaycanın konstitusiyası qəbul edildi, ölkəyə böyük həcmdə xarici sərmayə gəlməyə başlamışdır, Azərbaycan beynəlxalq təcriddən, informasiya blokadasından çıxa bilmişdir. Bir sözlə, 93-cü ildən başlayaraq bugünə qədər Azərbaycan inkişaf yolu ilə gedir və bugünkü Azərbaycan bir daha mənim sözlərimi təsdiqləyir ki, əgər 1920-ci ildə müstəqillik əlimizdən alınmasaydı, bugün Azərbaycan ən öndə gedən ölkələrdən biri ola bilərdi.
Bunu deməyə əsas verən bizim müstəqillik tariximizdir. Cəmi 23 il ərzində, 93-cü ildən başlayaraq, görün Azərbaycan nə qədər inkişaf edib, Azərbaycan nə qədər güclənib, Azərbaycan görün dünyada hansı möhkəm mövqelərə sahib olub, iqtisadi sahədə, sosial sahədə, bütün başqa sahələrdə Azərbaycan böyük uğurlara imza atıb və bugün bütün dünya bunu qəbul edir, bilir və bir çox ölkələr üçün Azərbaycan bugün nümunədir. Bugün qarşıda duran vəzifələr haqqında danışmaq istərdim. Biz gələcək illərdə də müsbət dinamikanı saxlamalıyıq və əminəm ki, saxlayacağıq. Daxili siyasətə gəldikdə ilk növbədə Azərbaycanda bundan sonra da təhlükəsizlik təmin edilməlidir. Deyə bilərəm ki, ölkə daxili risklər mənbəyi Azərbaycanda mövcud deyil. Mümkün olan risklər xaricdə formalaşır. Belə olan halda biz ölkəmizi bundan sonra da xarici risklərdən qorumalıyıq. Həm fiziki nöqteyi nəzərdən, eyni zamanda düzgün siyasət aparmaqla biz sərhəd mühafizəsini kifayət qədər gücləndirmişik və bu istiqamətdə əlavə addımlar atılacaqdır. Eyni zamanda Azərbaycan heç bir bizə sərf eləməyən, şübhə doğuran beynəlxalq hərəkətlərə və bəzi hallarda avanturalara qoşulmur. Baxmayaraq ki, müxtəlif tərəflər bizi müntəzəm olaraq bu hərəkətlərə cəlb etməyə çalışırdılar. Bugün də belə səylər var. Ancaq bizə sərf eləməyən heç bir hərəkətə, təşəbbüsə Azərbaycan qoşulmur və qoşulmayacaqdır. Biz ilk növbədə öz maraqlarımız haqqında düşünürük, öz təhlükəsizliyimiz, inkişafımız, rifahımız haqqında düşünürük. Əgər hansısa beynəlxalq təklif və təşəbbüs bizim maraqlarımızla üst-üstə düşürsə, əlbəttə ki, biz buna müsbət yanaşa bilərik. Ancaq ilk növbədə milli maraqlar, Azərbaycan maraqları, ölkəmizin rahat yaşaması, xalqımızın rahatlığı, firavanlığı və ölkəmizin təhlükəsizlik məsələləri ön plandadır. Xüsusilə indiki şəraitdə bu siyasəti biz uzun illərdir ki, aparırıq və bəzən buna görə də müxtəlif yerlərdən Azərbaycana təzyiqlər göstərilir və kampaniyalar aparılır. Ancaq indiki şəraitdə, bax, bugünkü beynəlxalq vəziyyət bir də göstərir ki, bu yeganə düzgün siyasətdir. Çünki bugün bölgədə, dünyada risklər artır, təhlükələr artır, təhlükə mənbələri genişlənir və bizim coğrafiyamızda əfsuslar olsun ki, sabitlik təmin edilmir, əksinə ildən ilə vəziyyət daha da gərginləşir. Ona görə təhlükəsizlik məsələləri ön planda olmalıdır. Bununla bərabər Azərbaycanda bütün azadlıqlar bundan sonra da təmin ediləcək və bu iki yanaşma arasında heç bir ziddiyyət olmamalıdır. Azərbaycan azad dövlətdir, demokratik dövlətdir. Demokratik inkişaf istiqamətində bir çox nailiyyətlərimiz var və bu proses davam etdirilməlidir. Bütün fundamental azadlıqlar bundan sonra da Azərbaycanda təmin ediləcək və xalqımız azadlıq şəraitində yaşayacaqdır. Azərbaycanda bundan sonra da millətlər arası, dinlər arası münasibətlər ən yüksək səviyyədə öz həllini tapacaq. Bir çox ölkələr üçün biz indi nümunəyik, bunu artıq heç kim gizlətmir. Və nəinki ölkəmizdə keçirilmiş beynəlxalq tədbirlər, eyni zamanda ölkəmizdə mövcud olan vəziyyət bir çox ölkələr üçün nümunədir və dəfələrlə həmkarlarım və təmasda olduğum xarici qonaqlar bunun sirrini
öğrenmek için bana suallar verirdiler. Bunun sirri çok sadedir. Sadece olarak düzgün siyaset aparılmalıdır. İnkişaf olmalıdır. Savadlılık artmalıdır. Milli ve dini siyaset düzgün aparılmalıdır. Ve Azerbaycan'da yaşayan bütün halkların, bütün dinlerin numayendeleri özlerini rahat hissetmelidirler. Ve bugün bu vəziyyət reallıqdır. Azerbaycan'da yaşayan bütün halkların numayendeleri bir aile kimi yaşayır, mehribanlık, sülh, karşılıklı anlaşma şəraitinde yaşayır. Bu da bizim büyük servetimizdir, gücümüzdür. Ve bunu biz koruyoruz, korumalıyıq. Şadam ki, bizim siyaset bu istiqamette atılan adımlar halk tarafından tam desteklenir. Ona göre bugün Azerbaycan dünyada multikulturalizmin merkezi sayılır. Onunla beraber biz öz milli menevi değerlerimize sadiqik ve tesadüfi değil ki geçen yıl multikulturalizm ili bu yıl İslam hemreliği ili Azerbaycan'da ilan edilmiştir. Ve bu bir daha gösterir ki öz köklerine bağlı olan halk ve devlet hemşe düzgün siyaset yapacak. Milli değerleri mühkem olan halk hemşe uğur kazanacak, inkişaf edecek. Ve hesap edirəm ki Azerbaycan modeli o cümleden bu istikamette elde ettiğimiz uğurlar birçok ülkeler için çok celbedicidir. Hem ənənələr, tariximiz, medeniyetimiz, dinimiz bizim için müqəddəsdir. Eyni zamanda biz dünyaya açığıq, müasirik, bütün ülkelerle yaxşı münasibetler qurmağa çalışırıq. Ve elbette ki, bütün bu amilleri nəzərə alaraq, bundan sonra da Azerbaycan'da sabitlik devam ettirilecek. Bugün artık reallıqdır ki, sabitlik olmadan heç bir inkişafdan söhbət gedə bilməz. Sabit olmayan ölkələrə heç kim sərmayə qoymaz, heç kim turist kimi gəlməz, heç kim gözəl münasibətlər qurmağa çalışmaz. Ona görə sabitlik hər bir ölkənin əsas faktorudur, inkişafın əsas amilidir. Ancaq sabitliyi inzibati yollarla əldə etmək mümkün deyil. Bu, müvəqqəti olacaqdır. İndi bir neçə ölkədə xüsusi təhlükəsizlik tədbirləri görülür. Xüsusi rejim tətbiq olunur. Bu, inzibati yollardır. Amma sabitliyin əsl mahiyyəti ondadır ki, xalq dövlət siyasətini dəstəkləsin, xalq vəziyyətlə razı olsun, xalq inkişafla gurur duysun. Biz bax bu sabitliyi yaratmışıq və Azərbaycanda hökm sürən sabitliyin təməlində bu amillər dayanır. Xalq iqtidar birliyi, bizim siyasətimiz və əldə edilmiş uğurlar. Ən yaxşı təbliğat vasitəsi real həyatdır. Və bugün Azərbaycan çox şahəli şəkildə inkişaf edir və bütün istiqamətlərdə böyük uğurlar qazanıbdır. Daxili siyasət məsələlərinə toxunanda əlbəttə ki, biz sosial sahəyə xüsusi diqqət bundan sonra da ayıracağıq. Bu sahə bizim üçün prioritetdir. Mən dəfələrlə demişəm ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır və bütün bax, görülən işləri biz ona görə görürük ki, xalqımız daha da yaxşı yaşasın. Bir çox sosial təşəbbüslər irəli sürülmüşdür. Sosial infrastruktur layihələri geniş vüsət alıbdır Azərbaycanda. Eyni zamanda Azərbaycan elə bir təşəbbüsləri irəli sürür ki, bu dünya üçün bir yenilikdir. Bunların arasında xüsusilə kütləvi müayinədən keçmə proqramını mən qeyd etmək istərdim. Bir neçə ildir ki, bu proqram icra edilir və bu proqramı icra etmək üçün ilk növbədə səhiyyə sahəsində islahatlar aparılmalı idi və müasir infrastruktur yaradılmalı idi. İndi 600-dən çox xəstəxananın tikintisi təmiri belə imkanları bizə yaradır və
kütləvi müayinədən keçmə proqramını əhatə edən bütün deməli qurumlar bax bu nəticəni əldə edib və bu il 5 milyondan çox Azərbaycan vətəndaşı pulsuz müayinədən keçibdir. Bax bizim siyasətimiz bundan ibarətdir. Bizim siyasətimiz 3000-dən artıq məktəbin tikintisində özünü göstərir. Maaşların, pensiyaların artırılmasında özünü göstərir. Və sosial xərclər Azərbaycan büdcəsində prioritet olaraq qalacaq və bundan sonra da bu istiqamətdə əlavə addımlar atılmalıdır. Azərbaycan xarici siyasət sahəsində böyük uğurları əldə edib. Bunu artıq Azərbaycan ictimaiyyəti bilir. Bundan sonra da biz beynəlxalq arenada öz milli maraqlarımızı müdafiə edəcəyik. Biz bugün dünyada çox böyük hörmətə layiq olan, malik olan ölkə kimi tanınırıq. Bizimlə əməkdaşlıq etmək istəyən ölkələrin sayı artır. İkitərəfli formatda Ermənistandan başqa heç bir ölkə ilə bizim problemimiz yoxdur. Bir çox üçtərəfli əməkdaşlıq formatları biz irəli sürdük və bugün beynəlxalq təşkilatlarla da bizim çox yaxşı münasibətlərimiz var və bu təşkilatlarda biz fəal rol oynayırıq. Onların içində ilk növbədə İslam Əməkdaşlıq Təşkilatını mən qeyd etmək istərdim. Azərbaycan bu təşkilatın fəal üzvüdür və bu təşkilat keçən il erməni təcavüzü ilə bağlı kontakt qrupu yaratmışdır və erməni təcavüzü aprel ayında baş vermiş hadisələr İslam Əməkdaşlıq Təşkilatı tərəfindən pislənildi. Azərbaycan dövlətinə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan mövqeyinə daim dəstək göstərilir və bu təşkilat çərçivəsində Azərbaycan eyni zamanda iki tərəfli əlaqələri də genişləndirir. Və bu yaxınlarda Saudiya Ərəbistanında Ərəb, İslam, Amerika zirvə görüşünü mən xüsusilə qeyd etmək istəyirəm. Azərbaycan bu zirvədə yüksək səviyyədə iştirak etmişdir. Bu zirvənin hesab edirəm ki, çox böyük mənası var. İlk növbədə müsəlman aləmi həmrəylik nümayiş etdirmişdir və təqdirə layiq haldır ki, Amerika prezidenti cənab Trump öz ilk xarici rəsmi səfərini müsəlman ölkəsinə edibdir. Biz bunu yüksək qiymətləndiririk. Azərbaycan da hesab edirəm ki, bu bütün müsəlman aləminə Amerika prezidenti tərəfindən göstərilən böyük hörmətin əlamətidir. Yəni bu səfərin və zirvə görüşünün təşkilinin özü artıq böyük hadisədir və orada Amerika prezidenti tərəfindən səslənən fikirlər əlbəttə ki, çox yüksək qiymətləndirilməlidir. Xüsusilə o demişdir ki, Amerika Birləşmiş Ştatları bundan sonra müsəlman ölkələrinin daxili işlərinə qarışmayacaq, onlara öyüd nəsihət verməyəcək, onlara mühazirə oxumayacaq. Bu çox ciddi bəyanatdır və deyə bilərəm ki, zirvə görüşünün demək olar ki, bütün iştirakçıları bu bəyanatları yüksək qiymətləndiriblər, o cümlədən Azərbaycan. Çünki biz hamımız yaxşı bilirik ki, Azərbaycan o ölkələrdəndir ki, elə xarici müdaxilə nəticəsində ən çox elə atəş altında olubdur. Ümid edirəm ki, bu ciddi siqnal bütün adiyyəti qurumlara və o cümlədən Avropa təsisatlarına da çatacaq və bizim işimizə qarışma cəhdləri aradan götürüləcək. Onsuz da biz bu ildən başlayaraq ki, Amerikada rəhbərlikdə dəyişikliklər oldu, görürük ki, artıq bu müdaxilələrin təzahürləri yavaş-yavaş aradan götürülür. Biz bunu alqışlayırıq və ümid edirik ki, bu davam etdiriləcək, çünki yeganə düzgün siyasət də məhz budur.
Və mən əvvəllər də demişəm, bu gün də demək istəyirəm ki, əgər ölkələr bir-birinin işinə qarışmasalar, onda nə müharibə olacaq, nə münaqişə olacaq, sülh olacaq, əməkdaşlıq olacaq. Azərbaycan heç bir ölkənin işinə heç vaxt qarışmayıb və heç vaxt qoymayıb və qoymayacaq ki, kimsə gəlib bizim işimizə qarışsın, bizə dərs desin və bizə yuxarıdan aşağı baxsın. Azərbaycan ləyaqətli dövlətdir, öz qürurumuzu qorumuşuq və qoruyacaq. Xarici siyasətimizin əsas istiqaməti Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllidir. Bu istiqamətdə bizim prinsipial mövqeyimizdə heç bir dəyişiklik yoxdur. Dağlıq Qarabağ əzəli Azərbaycan torpağıdır, bugün də belədir, sabah da belə olacaqdır və münaqişə beynəlxalq hüquq norma və prinsiplərinə uyğun ölkələrin ərazi bütövlüyü çərçivəsində Helsinki Yekun Aktının qərarlarına uyğun şəkildə öz həllini tapmalıdır. Heç vaxt Azərbaycan imkan verməyəcək ki, bizim tarixi torpağımızda ikinci qondarma erməni dövləti yaradılsın. Elə mövcud olan erməni dövləti bizim torpağımızda yaradılıbdır və biz yaxşı bilirik ki, 1918-ci ildə İrəvan Ermənistana hədiyə kimi verilmişdir. Buna görə ikinci qondarma erməni dövlətinin torpağımızda yaradılması mümkün deyil. BMT Təhlükəsizlik Şurasının qətnamələri icra edilməlidir. İşğalçı qüvvələr torpaqlarımızdan qeyd şərtsiz çıxarılmalıdır. Beynəlxalq təşkilatların qərar qətnamələri bizi qane edir. Bu, münaqişənin həlli üçün hüquqi əsasdır. Eyni zamanda son müddət ərzində səslənən bəyanatlar və atılan addımlar da yüksək qiymətləndirilməlidir, xüsusilə artıq həm həmsədr ölkələr, Minsk qrupuna həmsədri edən ölkələr, həm Avropa İttifaqı, digər bizim qurumlar bir mənalı şəkildə deyirlər ki, status quo qəbul edilməzdir, dəyişdirilməlidir. Düzdür, hələ ki, bu bəyanatdan sonra heç bir addım atılmır. Gözləyirik ki, bu addım da atılacaq və işğalçıya təzyiq göstəriləcək. Onlara qarşı sanksiya tətbiq olunacaq və mütləq olmalıdır. Əgər Ermənistana bu işğalçı siyasətinə görə sanksiyalar tətbiq edilməsə, bu ikili standartların növbəti əlaməti olacaqdır. Buna baxmayaraq, belə bəyanatların özü də hesab edirəm ki, müsbət addımdır. Eyni zamanda Dağlıq Qarabağda keçirilmiş qondarma referenduma çox sərt reaksiya verildi. Həm qonşu ölkələr tərəfindən, həm Minsk qrupundan, həm Avropa İttifaqından, digər ölkələrdən heç kim bu qondarma yığıncağı, bu biabırçılığı qəbul etməyib. Əksinə, bunu pislədilər və bir daha sübut etdilər və göstərdilər ki, Dağlıq Qarabağ ayrılmaz Azərbaycan torpağıdır, ölkəmizin ayrılmaz hissəsidir. Biz isə öz siyasətimizi davam etdirəcəyik. Danışıqlarda bizim prinsipial mövqeyimiz tam əsaslıdır və bir millimetr bu siyasətdən biz geri çəkilən deyilik. Məcburi köçkünlərlə bağlı bizim siyasətimiz göz qabağındadır. Son illər ərzində 100-ə yaxın qəsəbə salınıb, hal-hazırda yeni qəsəbələr salınır. Eyni zamanda Bakı-Sumqayıt şəhərlərində qəzalı binalarda yaşayan köçkünlər üçün də yeni binaların tikintisinə biz başlayırıq. Bu da çox geniş bir proqram olacaqdır və bir neçə min ailə məcburi köçkün yaxın gələcəkdə yeni gözəl evlərə, mənzillərə köçürüləcəkdir. Ordu quruculuğu istiqamətində siyasətimiz tam özünü doğruldub. Bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Beynəlxalq reytinqlər də bunu göstərir. Ordumuzun maddi texniki təchizatı, döyüş qabiliyyəti, orduda vətənpərvərlik ruhu yüksək səviyyədədir. Və bugün biz ən qabaqçıl texnologiyalara malik olan texnikanı alırıq, silahlar alırıq və alacağıq.
ve ordumuz için ne kadar vesayet ayırmak lazımdırsa o kadar da biz ayıracağız. Dilenci Ermenistan'dan farklı olarak biz öz hesabımıza ordumuzu temin ederiz ve müstakil ülke kimi yaşayırız. Onlar ise başka yol seçiblər. Bu da müstəmləkə yoludur. Bu onların seçimidir. Ve bugün Azerbaycan ordusu istənilən vəzifəni icra etməyə hazırdır, buna qadirdir ve keçen il aprel döyüşləri bunu göstərdi. Aprel döyüşləri xalqımızın, ordumuzun gücünü göstərdi. Bir də göstərdi ki, heç vaxt Azerbaycan Ermənistanın silahlı təhribatlarına dözməyəcək və göstərdi ki, heç vaxt Azərbaycan indiki vəziyyətlə barışmayacaq. Əlbəttə, bütün bizim planlarımızı həyata keçirmək üçün biz güclü iqtisadiyyata malik olmalıyıq. Bu istiqamətdə də çox böyük addımlar atılır. Azərbaycan iqtisadiyyatı rəqabət qabiliyyətliyinə görə dünyada 37-ci yerdədir və baxmayaraq ki, beynəlxalq maliyyə böhranı bizə də təsir etdi, baxmayaraq ki, neftin qiymətinin aşağı düşməsi təbii ki, gəlirlərimizə mənfi təsir etmişdir. Artıq Azərbaycan iqtisadiyyatı mövcud vəziyyətə adaptasiya olundu, milli valyutamız sabitləşdi. Qeyri-neft ixracımız artır və 4 ayın iqtisadi göstəriciləri çox müsbətdir. Bizim valyuta ehtiyatlarımız artıb, ticarət dövriyyəsi artıb, ticarət dövriyyəsində müsbət saldo 1,2 milyard dollara çatıbdır. Ticarət dövriyyəsi 11% artıbdır. İxrac 41%, qeyri-neft ixracı 22%, kənd təsərrüfatı ixracı 44% artmışdır. Və Azərbaycanda bugünkü maliyyə və iqtisadi vəziyyət sabitdir, dayanıqlıdır. Bütün büdcə proqnozları yerinə yetirilir və nə bu il, nə gələn il ölkə iqtisadiyyatı üçün heç bir problem mən görmürəm. Xüsusilə nəzərə alsaq ki, bizim valyuta ehtiyatlarımız da artır, bu ildə artıbdır və valyuta ehtiyatlarımız xarici borçdan 4-5 dəfə çoxdur. Ona görə istənilən ölkə bax bu vəziyyəti özü üçün arzulaya bilərdi. Əlbəttə, bugün qarşımızda duran vacib məsələlərdən biri Cənub Qaz Dəhlizinin başa çatdırılmasıdır. Bu istiqamətdə də Azərbaycan öz tərəfdaşları ilə uğurlara imza atıbdır və Cənub Qaz Dəhlizinin layihəsi uğurla icra edilir. Bəzi rəqəmləri də mən səsləndirə bilərəm sözlərimi dəstəkləmək üçün. Deməli, bildiyiniz kimi 4 layihədən ibarətdir Cənub Qaz Dəhlizi. Şahdəniz 2 layihəsinin icrası 93% çatıbdır. İkinci layihə Cənub Qafqaz Kəməri, orada icra səviyyəsi 85%-dir. Üçüncü layihə Trans Anadolu Neft Kəməri, TANAP, burada 72% işlərin görülməsi təmin edilibdir. Və dördüncü layihə Trans Adriatik Kəmər, TAP, orada da icra səviyyəsi 42%-dir. Onu da qeyd etmək istəyirəm ki, plana görə TAP-ın icrası bugünə 45% olmalıydı. Yəni ki, o səviyyə yaxındır. Bunu xüsusilə mən vurgulamaq istəyirəm, çünki Azərbaycan ictimaiyyəti bilir ki, TAP layihəsini əngəlləmək üçün indi böyük səylər göstərilir. Qruplar təşkil olunur. Ekoloji məsələlər bəhanə kimi ortalığa atılır. Bizdə olan məlumata görə böyük pullar dayanır bunun arxasında. Yəni o qruplar süni şəkildə
təşkil edilir heç bir əsası olmadan. Amma aydındır nə üçün? Ki bu layihəni dayandırmaq üçün, yaxud da ki, ləngitmək üçün. Bütün bunlara baxmayaraq, TAP layihəsinin icrası plandan cəmi 3% hələ ki, geridədir. Ona görə əminəm ki, bu layihənin icrasında da heç bir problem olmayacaq. Və bugün biz, bilirsiniz ki, böyük nəqliyyat layihələri üzərində işləyirik. Azərbaycan üzərinə düşən vəzifələr, Bakı-Tbilisi-Qars və Şimal-Canub layihələri ilə bağlı tam icra edilib. Və indi, əlbəttə ki, tərəfdaş ölkələrdə işlərin sürətləndirilməsi prosesi gedir. Biz də gələcəkdə bu işlərdə iştirak edə bilərik. Belə olan halda, əsas indi böyük nəqliyyat layihələri arasında prioritet Ələt Beynəlxalq Dəniz Limanının tikintisinin başa çatdırılmasıdır və burada da lazımı vəsait ayrılıb və əminəm ki, bundan sonra bir il ərzində, yəni hesab edirəm ki, gələn ilin yayına qədər Bakı-Ələt Beynəlxalq Dəniz Limanı istifadə veriləcəkdir və bu Xəzər dənizində ən böyük liman olacaq və bizim nəqliyyat imkanlarımızı böyük dərəcədə artıracaqdır. Əlbəttə ki, qarşıda duran vəzifələr, bax, qeyd etdiyim vəzifələrdən daha da çox şaxəlidir və çoxdur. Sadəcə olaraq, əsas istiqamətlər üzrə mən gələcək fəaliyyətimizi xalqa təqdim etdim. Əminəm ki, bütün istiqamətlər üzrə biz bundan sonra da sürətlə inkişaf edəcəyik və bizim uğurlarımızın təməlində əlbəttə ki, düşünülmüş siyasət dayanır və o amil dayanır ki, bugün Azərbaycan xalqı müstəqillik şəraitində yaşayır. Bax, müstəqilliyin dəyərləri o cümlədən real həyatda özünü göstərir. Müstəqillik bizim üçün ən böyük sərvətdir, ən böyük nimətdir. Biz müstəqilliyi qoruyuruq və qoruyacağıq. Sağ olun.